Məlum olduğu kimi, iyul ayının 1-dən etibarən avtobuslarda gediş haqqı qaldırıldı. Rəsmi açıqlamada qeyd olundu ki, bu artım xidmətin keyfiyyətinin yüksəldilməsinə müsbət təsir göstərəcək. Amma hazırda bəzi avtobuslarda vəziyyət heç də ürək açan deyil. İnsanlar artıq neçənci dəfədir keyfiyyətin və rahatlığın artırılması üçün gediş haqqlarının qaldırılmasını məqsədə uyğun hesab etmirlər. Bildiyiniz kimi, Missiya TV olaraq mövzu ilə bağlı bir neçə gün öncə paytaxtda sorğu keçirib vətəndaşların fikirlərini sizə təqdim etmişdik. Bu dəfə isə Azərbaycanın ikinci böyük şəhəri olan Gəncədə ictimai nəqliyyatın vəziyyəti ilə maraqlandıq. Gəncə sakinlərinin bununla bağlı fikirlərini öyrəndik. Qadan qalım, elə bütün avtobusların heç birində bir dənə kondisioner yoxdur. Ancaq belə ki, sürücülərimizdən razıyıq. Allah onlardan razı olsun. Marşrutları dəyişib böyük təmiz avtobuslar versələr daha yaxşı olar. Çox pis vəziyyətdədir. Kondisionerləri yox. Çox acınacaqlı vəziyyətdir. Köhnə avtobuslardır. Kondisioner yoxdur, istidir. Çox istidir. Kondisioner yoxdur. Kondisioneri var, nə yaxşı sidenyaları var. Qiymət də qalmağa cəmaətə zulümdür. 50 qəpik gündə 4 dəfə gedib gəlməyə məktəbə, ya bir mağazinə. Gör neçədə 50 qəpikdən 2 manat eləyir. Nə kondisionerləri işləmir, nə təmizliyi yoxdur heç nə. Yalnız bizimkilər, şoförlərə deyə bilmirəm, sürücüdə nə günah var, yalnız başda oturan qaraj müdirin zadını eləcənə, bilirsiniz nətər deyim, maddiyyat güdürlər. Dəfələrlə də öz etirazımızı bildirmişik, təmizlik barədə də elə, hər barədə. Avtobuslar tez-tez minirəm, məktəblər başlayanda ən çox. Avtobuslar çox acınacaqlı vəziyyətdədir. Yollar da həmçinin, avtobuslar kondisionerləri işləmir. Yəni, dözmək olmur avtobusda. Çox istidir hava, həmçinin də avtobusun içi də onun kimi istidir. Yox, mən aynalar atıbdım. Kondisioner biraz işləmir açılır. Ola bilsin köhnə olduğuna görə və yaxud başqa bir şey olduğuna görə kondisionerdən istifadə olunmur. Ancaq belə təmizliyi yaxşıdır. Kondisioner öz yerində qan eləmir. Birinci ona görə ki, hard istəyirlər orada saxlayırlar, adam mindirlər adam. Təkrarə buraxılan maşınların əksəriyyəti köhnədir. Bir çox hətta aşkar müşahidə eləmək olur ki, istismara ümumiyyətlə yararsız maşınlarda təmir vəziyyəti, sanitar təmizlik baxımından avtobusların vəziyyəti heç də əksər hallarda ürək açan olmur. Qismən kənar ərazilərinə xidmət göstərən nəqliyyat vasitələrində avtobusların biz intervalın çox olduğunu görürük. Axşam saatlarında xidmətin həddən artıq tez dayandığını müşahidə edirik. Bu da illərdir davam edən və həllini tapmayan problemlərdir. Öncə nəzərinizə çatdıraq ki, Gəncə Şəhər Statistika İdarəsinin 2024-cü il yanvar ayının 1-nə olan məlumatına görə bu şəhərin əhalisi 330.700 nəfərdir. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinin Gəncə Regional Şöbəsindən bildirilib ki, şəhər əhalisinə 30 marşrut xətti üzrə 250-yə yaxın müxtəlif modeldə avtobus və mikroavtobuslar xidmət edir. Vətəndaşların da dediklərindən məlum oldu ki, qiymət artımı Gəncədə ictimai nəqliyyatda xidmətin keyfiyyətinə müsbət təsir etməyib. Həmin avtobuslar, həmin problemlər. Çəkiliş apardığımız ərazidə bu isti havalarda soyutma sistemi aktiv olan bir avtobusa belə rast gəlmədi. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinin Gəncə Regional Şöbəsindən şifahi olaraq onu da bildirdilər ki, bu ilin əvvəlində Gəncəyə 18 istismar ili təzə olan avtobuslar gətirilib və xəttə buraxılıb. Onlarda soyutma sistemləri işlək vəziyyətdədir. Məqsəd Rəhimov, Raul İbrahim Xəlil, Zərintaç Mayıs qızı, Heydər Həsənli, Missiya TV Gəncə.